Selam aziz şagirdler. Bugünkü dersimizin mevzusu hayvanlarda teneffüs. Hayvanlar da diğer canlılar kimi teneffüs eder ve lazım olan oksijeni atmosfer havasından veya sudan alır. Yaşadığı mühitten asılı olarak hayvanlarda muhtelif tipli teneffüs organları formalaşmıştır. Mesela balıklarda gelsemeler, insanda akciğer, haşeratlarda ise trakea. Beden səthi vasitəsilə tənəffüs bir hüceyrələrdə ve bazı çok hüceyrəli heyvanlarda xüsusi tənəffüs organı olmadığı için qazlar mübadiləsi bütün beden səthi vasitəsilə baş verir. Qəlsəmə tənəffüsü. Suda yaşayan heyvanların əksəriyyəti, xərçəngimlər, balıklar ve bazı molüsklar gelsemelerle teneffüs edirlər. Gelsemeler küçük kan damarları ile zengindir. Sudaki oksijeni kana, kandaki karbon gazını suya geçirir. Trakea teneffüsü. Atmosfer havası ile teneffüs eden hayvanlarda teneffüs organları trakea ve akciğerler. Heşeratlarda, örümceklerde teneffüs organı trakeyalardır. Trakeyalar şahelenmiş borucuklar olup bütün beden boyunca yayılmıştır. Heşeratların karıncığının kenarlarında teneffüs delikler var. Hava bu deliklerden dahil olarak trakeyalar vasıtasıyla hücrelere çattırılır. Akciğer teneffüsü. Sürünenler, kuşlar, memeliler akciğer vasıtasıyla teneffüs edirlər. Suda kurda yaşayanlar akciğerlerle yanaşı deri vasıtasıyla da teneffüs edirlər. Misal su kurbağasını göstermek olar. Eğer onların derisi kuruyarsa akciğerin yetersiz olduğuna göre yaşama kabiliyetini yitirirler. Akciğerler bazı heyvanlarda, o cümleden insanda nazik divarlı kovuqçuklardan ibaret olup, kan damarları ile zengindir ki, burada da gazlar mübadiləsi baş verir. İndi isə gəlin, şəkildə təsvir olunmuş heyvanları tənəffüs organlarına əsasən qruplaşdıraq. Birinci şekilde meduza təsvir olunmuştur. Meduzanın xüsusi tənəffüs organı olmadığına göre bütün beden səthi vasitəsilə tənəffüs edir. İkinci şekilde balık verilmiştir. Balıklarda tənəffüs organı gəlsəmələrdir. Ona göre balıklarda gəlsəmələr olan hissiyə yerleştirecek. Üçüncü şekilde parabüzen verilmiştir ki, o da heşeratlara aittir, trakeyalara sahiptir. Ona göre parabüzeni de trakeyalar olan bölmeye yerleştirir. Dördüncü şekilimiz memelilere aittir ve akciğerlere sahiptir. Beşinci şekilimiz kuşlara aittir. Kuşlarda da akciğer teneffüsü mevcuttur. Altıncı şekilimiz örümcek kimlere aittir? Trakeyalara sahiptir. Yedinci şekilimiz çay xərçəngidir. Çay xərçəngi de gəlsəmələr vasitəsilə tənəffüs edir. Sekizinci şekilimiz həlqəvi qurtlara aid olub xüsusi tənəffüs organı yoxdur. Ona göre onlar da bütün bədən səthi vasitəsilə tənəffüs edirlər. Dokuzuncu şekilimiz de iptidailere ait olup, xüsusi teneffüs organı olmadığına göre, onlar da bütün beden səthi vasıtasıyla teneffüs edirlər. Onuncu şekilimiz heşeratlara aittir. Heşeratlar da trakea vasıtasıyla teneffüs elədiyinə göre, trakeyalar bölmesine yerleştirir. Beləliklə, gəlsəmə teneffüs edənlər 2-7. Şekildeki olan canlılar,
Trakeya tənəffüs edənlər 3-6 10-cu şəkildə olanlar, ağciyər tənəffüs edənlər 4 və 5-ci şəkildə olanlar, bütün bədən səthi vasitəsilə tənəffüs edənlər isə 1-8 9-cu şəkildə olanlardır. Beləliklə uşaqlar bugünkü dərsimizin mövzusunu yekunlaşdırdı. Sağ olun, gələn dərs görüşənə dək.